Masallıda ata kızının evində baş verən problemi həll etmək məqsədilə qızı gilə gəlib. Elə ölüm hadisəsi də bundan sonra baş verib. Ata ilə qızın arasında yaranan mübahisə ölümlə nəticələnib. Masallıda qətl hadisəsi baş verib. Hadisə səhər saatlarında rayonun 1-ci 7 oymaq kəndində qeydə alınıb. Kənd sakini 27 yaşlı Salatın Fətullayevanın yaşadığı evdə ölməsinə dair Masallı rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 54 yaşlı Hüseyin Şükürovun qızı Salatın Fətullayevaya aralarında yaranmış mübahisə zamanı bıçaqla xəsarətlər yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Qızın qaynanası bildirib ki, qudaları onlara qonaq gəlib. Daha sonra ata və qızı arasında mübahisə baş verib. Qışqırtısına biz ayıldıq, çığırtıya qaçdıq. Oğlum birinci, elə bil oğlumun qışqırtısını eşitdim mən. Sonra özümüzü atdıq, gördük ki, gördüm qan belə deyilir. Sonra dedi, nə oldu? Dedi, hə, mən öldürdüm. Ata dedi ki, mən öldürdüm. Cinayət əməlini törətməkdə şübhəli bilinən qızın atası 54 yaşlı Hüseyin Şükürov saxlanılıb. Faktla bağlı Masallı rayon prokurorluğunda cinayət işi başlanıb. Rövşən Almazoğlu, Nüşabə Hidayət qızı, Space Xəbər Masallı.